Həftəmizin ikincisi 10 səslə Nərminə Seydova Birinci yıldan iki səslə Fərid Məmmədovdur Altıncı həftənin Fərid. Qalibi Fərid Məmmədov Fərid, baxın, belə sevinir əziz tamaşaçılarımız Uğurlar arzu edirik Fərdin ifası gəlir Mənim gözümdən Niyə? Niyə? Mən nasıl yoxdur Düşmə təşvişə Mənə görə Ürək dolu gözüm qarı Sağım solum boş dolum Hara? Düşünürəm, daşınıram gündüz gecə Qalx ayxa Dur gəl yanıma Qalx ayxa Dur gəl yanıma Qalx, qalx ayxa Saat 2-3 yatmıram yenə Mənə görə Mənə görə Yuxum qaçım gözümlə Yatmıram yenə Ona görə Ona görə Ürək dolu gözüm qara Sağım solum boş gedim hara Hara Düşünürəm, daşınıram gündüz gecə Qalx ayğa Dur gəl yanıma Qalx ayğa Dur gəl yanıma